Çok soyuk, şaftalı bir kış gecesi. Çok soyuk, şaftalı bir kış gecesi. Çökmüş etrafa sükut. Pozur erden bu sükutu atılan güllə sesi. Yaşayırdı olacaklardan emin anda habersiz Xocalı. Ne gəm üz verdi sənə, gənim kədərsiz Xocalı. O gecə qoydu sənin torpağına qansız ayaqlar qədəmin. Ağladın, hər kəsi ağlattı sənin dərdi qəmin. Qarışıbdır o gecə bir-birinə yaşlı cavan. Görəcək mi səhərin nur üzünü yoxdu güman. Bir yanda şaxta, o bir yanda amansız ziyağı vermir aman. Bu şərəfsiz yağı çatmaq üçün öz niyyətinə neçə körpə qanına qıydı, əlim vurdu neçə qız gəlinin qeyrətinə. Hələ azmış kimi cansız bədən üstündə gəzir, nə qədər məsum uşaq başını murdar ayaq altında əzir. Atıb insanlığı, sındırdı, uçurdu, taladı. Ne kadar derdi olan kalplerin üstüne tekrar yine de dert kaladı. Bir ana köksüne sıkmış ki soyuqdan qorusun körpəsini. Həm qansızlara duydurmasın öz körpəsinin naləsini. O bilir körpə səsindən düşəcəkdir neçə insanlar əsir. O səsi gözləri yaşlı ana qoynunda kəsir. Elə ki düşman uzaqlaşdı, ana qoydu üzün körpəsinin gül kimi solmuş üzünə. Acı göz yaşları axdıqca yanaqdan düşünürdü o ana öz özünə. O da arzu eləmişdi. Analar tək, o da öz övladı için neçə arzu diləmişdi. Amma əfsus, ananın etdiyi hər arzu və istək şaxtalı bir gecə dondu elə qəlbindəcə buz tək. Bu bizim tarixi qan yaddaşımızdır. Neçə illərdir gözü yolda qalan torpağımızdır, daşımızdır. Unudulmazdır, silinməzdir. Bu şuar var dilimizdə, bu vətən birdir, bölünməzdir. Belə getməz axı, azad olacaq torpağımız. Çıxar azadlığa bir gün neçə illərdir yad əllərdə qalan dustağımız. Gələcəkdir, inanırıq, o gün bizə çox yaxın bir gələcəkdir. Kərbəlada Hüseynimin, Qarabağda neçə məsum insanların torpaq üstə qanı qalıb. Hələn qisas anı qalıb, hələn qisas anı qalıb. Çox sağ olun. Allah'a and verirəm öz Allahlarına, bizlərə tezliklə torpaqlarımızın azad olub özümüzə qayıtmasında köməkçi olsun.